Hər bir insanın işıqlı və qaranlıq tərəfi var. Hər bir insan potensial cinayətkardır. Qədim zamanlardan, insan hüquqi cəmiyyət qurandan, başqasının həyatına qəsd ən ağır cinayətlərdən sayılır. Təəssüf ki, insan övladı bu günə qədər cinayət törətmək əməlindən əl çəkə bilmir. Bugün də biz sizə həmin ağır cinayətlərdən birini danışacağıq. Rauf, həyətdəki qan ləkəsinin üstünü torpaqla örtüb, cinayətinin qanlı izlərini örtməyə çalışır. Qazdım, sonra da oradan görkün qoydum belə, belə küçüklü formada. Və sonraki hərəkətləri o soyuq qanlıqla həyətə keçirir. Qarşı şəxs Əliyev Rauf'un göstərdiyi yerdən insan bədəninin qalıq hissələrinə bənzər hissələr deməli aşkar olundu. 25 oktyabr 2014-cü il, səhər 9-da Gəncə şəhər Kəpəz polis idarəsinə gələn şəhər sakini Mayılov Kamal Firodun oğlu ərizə ilə müraciət edərək qızı Mayılova Svetlananın itkin düşdüyünü bildirir. O qızı ilə birlikdə Gəncə şəhəri Heydər Əliyev prospekti 93 mənzil 6-da yaşayırmış. Bu torbalarda mühüm əşyai dəlillər var. Lakin bu haqda hələ onun özündən başqa heç kim bilmir. İstintak zamanı hər şey müəyyən ediləcək. Günbəgün, saat-basaat baş verənləri öyrənəcəksiniz. Bu cinayətin kökü, başqa sözlə desək, faciənin əvvəli 2008-ci ilə gedib çıxır. Məhz o il anasını Gəncə təcili tibbi yardım xəstəxanasına yerləşdirən Əliyev Rauf Rumanoğlu, cərrahiyyə şöbəsində tibb bacısı işləyən Mayılova Svetlana Kamal qızı ilə tanış olur. Onların arasında çəkici bir hiss yaranır. Rauf tibb bacısının nömrəsini alır. Onlar əvvəl zəhinləşirlər, sonra isə böyük yaş fərqinə varmadan görüşməyə başlayırlar. Və ola bilsin, hətta gələcək haqqında planlar da qururlar. Sevgililər müxtəlif ünvanlarda görüşür, yaxın olur. Bu münasibətlər nə az, nə çox, 6 il. 24 oktyabr 2014-cü il, gün orta saat 1-ə qədər davam edəcək. Gəncə aviatəmir zavodunda çalışan Kamal Mayılov ifadəsində bildirir ki, 23 oktyabr 2014-cü ildə o qızı Svetlana Mayılovaya avtomobilini icbari sığortadan keçirmək üçün 100 manat pul verib və tapşırıb ki, sığorta idarəsində Bahadur adlı tanışım var. Onun nömrəsini də verirəm, get, işini həll etməyə kömək etsin. Qızı da gülərək cavab verir ki, biz müsəlmanlar beləyik, hər işdə tanış axtarırıq. Daha sonra Svetlana kiminləsə telefonla danışıb. Atası ondan kiminlə danışdığını soruşduqda, qızı cavab verir ki, köhnə tanışım Raufla danışıram. Bu, atayla qızın son görüşü olur. Sabahsı gün səhər 8-də işə gedən ata, gün boyu, axşam və bütün gecəni qızına zəng vursa da, onun telefonuna zəng çatmayacaq. ...2014-cü il 15 noyabrda baş idarədən Mayılova Svetlana axtarışı ilə bağlı xüsusi tapşırıq alan və daha sonra bu işdə şahid kimi dindirilən iki şəxs. Gəncə Baş Polis İdarəsinin Cinayət Axtarış Şöbəsinin Baş Əməliyyat Müvəkkili Qorxmaz İbrahimov və Əməliyyat Müvəkkili Cavad Səfərəliyev müəyyən edirlər ki, Svetlana atası ilə danışdığı axşam gecə 12-ə qədər Skype vasitəsilə Bakıdakı Gülmir adlı rəfiqəsi ilə video görüntülü danışıb. Sabah vacib görüş olduğunu və o görüşə hazırlaşdığını söyləyib. Əməliyyatçılar yalnız bir müddət sonra Svetlananın kompüterini ikinci dəfə yoxlayanda Gülmiradan gələn cavabsız mesajı görürlər. Salam Svetlana, görüşün necə keçdi?
Ama təəssüf ki, Svetlana bir daha heç kimin mesajına cevap vermeyecek. Rəfiqəsi Gülmürə Qafarovanın söylədiyinə görə, Svetlana Rauf adlı köhnə tanışıyla görüşəcəkmiş. Svetlana'nın atası da Rauf adı çəkmişdi. Rauf'la tanış olmağın tam zamanı gəlmişdi. Bu şəxs 24 oktyabr 1985-ci il təvəllüdlü, Gəncə sakini subay, orta təhsilli, əvvəllər məhkum olmayan Əliyev Rauf Rumanoğludur. Bu həyat isə onun 20 ildir Moskvada yaşayan xalasınındır. Rauf telefonda Svetlana ilə danışır və hələ özü də bilmir ki, bir neçə saatdan sonra Svetlananı öldürəcək. İstintak zamanı Rauf Əliyev ilkin ifadələrə əlavəsi olmadığını söyləyib, yeni ifadə verməkdən boyun qaçırır. Biraz əvvəl gördüyümüz həyətdən telefonla Svetlananı görüşə dəvət edib, qadını inandırır ki, icbari sığortanın da hesabını özü çəkəcək. Daha sonra isə axşam birlikdə onlar Raufun ad günün qeyd etməli idilər. Amma alınmadı. Rauf həyətdəki qan ləkəsinin üstünü torpaqla örtüb cinayətinin qanlı izlərini örtməyə çalışır. Qazdım, sonra da oradan götürdüm, qoydum belə, belə küçüklü formada. Və sonraki hərəkətləri o soyuq qanlıqla həyata keçirir. Qarşı şəxs Əliyev Rauf'un göstərdiyi yerdən insan bədəninin qalıq hissələrinə bənzər hissələr deməli aşkar olundu. İlkin ifadələrində Rauf Əliyev Svetlana Mayalova ilə son bir ildə heç bir əlaqəsi olmadığı, təsadüfən küçədə və yanacaq doldurma məntəqəsində görüşdüyünü söyləyib. Hə, və bir neçə dəfə telefonla danışıblar. Səhər 11-ə görüş təyin edirlər. Svetlana günorta saat 1-də gəlir. O Raufa, maşını icbari sığortadan keçirmək üçün getməli olduqlarını deyir və buna söz verdiyini xatırladır. Raufun fikri isə başqadır. O Svetlana'ya evə keçib intim əlaqədə olmağı təklif edir. Bundan əsəbləşən Svetlana, Raufa deyir ki, o heç də əxlaqsız qadın deyil. Raufla da evlənəcəyini düşünərək yaxınlıq edib. Get-gedə daha da özündən çıxan Svetlana, Raufun ünvanına nalayiq sözlər işlədir və yekunda anasının əxlaqsız olduğunu deyərək onu təhqir edir. Rauf nə qədər çalışsa da onu sakit edə bilmir. Və sonda, əvvəl qadına bir şillə vurur, sonra əli ilə ağzını bağlayır. Daha sonra isə cibindən çıxartdığı bıçağı açır və Svetlananın boyun nahiyəsinə bir dəfə bərk zərbə indirir. Məhkəmə tibbi ekspertiza Mayalova Svetlananın cəsədinin xarici və daxili müayinəsini keçirir. Nəticə isə belədir. Svetlana boyun nahiyəsindən yuxarı arteriyasının kəsilməsi ilə müşahidə olunan bir yara alıb. Və elə burada güclü qan axmadan dünyasını dəyişib, elə sevgilisinin gözü qarşısında. Rauf həyətdəki qan ləkəsinin üstünü torpaqla örtüb, cinayətinin qanlı izlərini örtməyə çalışır. O soyuqqanlıqla digər qan ləkələrini və şəhid dəlilləri gizlədir. Daha sonra isə çox rahat heç nə olmamış kimi öz işlərinə görə xaricə gedib qayıdır. Svetlananı öldürən Rauf cəsədi elə qadının Mercedes A160 markalı öz maşınının arxa hissəsinə yerləşdirir. Maşından və cəsədin cibindən 130 manat nəqd pul, maşının dövlət nömrə nişanı, 2 telefon və 2 telefon nömrəsi olmaqla artıq öldürdüyü şəxsə 252 manat dəyərində zərər vurmaqla talançılıq edir. Maşını həyətdəki divarın yanında saxlayır, üstünü çadırla örtür. Sonra o, qadının qana bulaşmış telefonunu və bıçağı göy rəngli parça torbaya yığıb, hadisə yerini tərk edərək, yaxınlıqda olan zibil qutusunu atdıqdan sonra etibarnamə ilə sürdüyü atasının Qaz 24-17 markalı maşınına minir və öz evlərinə gəlir.
evde heç kim olmadığından rahat hərəkət edir. Burada maraqlı bir məqama toxunmaq istərdim. Rauf qətl etdirdiyi Svetlana üzərindən qızıl üzük, bilərzik, sırğalara əl dəyməyib. Bəli, o qadının üstündən və maşınından nəqd pulları, şəxsiyyət vəsiqəsini, sığorta şəhadətnaməsini izi itirmək üçün götürüb. Amma zinət əşyalarına əl vurmayıb. Qəribədir. Öz evlərinə gələn Rauf qana bulaşmış geyimini, qara rəngli parçadan gödəkçəsini və şalvarını dəyişir. Onları qara rəngli salafan torbalara yerləşdirir. O torbaları da götürüb evdən 50 metr aralı yerləşən zibil qutusuna atır. İntak müəyyən edir ki, Rauf Əliyev Mayalova Svetlananı planlı şəkildə öldürməyi düşünməsə də onun özünə müdafiə instinkti oyanır və sonraki hərəkətləri o soyuqqanlıqla həyata keçirir. Dəlilləri öz düşüncəsinə görə yox etdikdən sonra Rauf atasına zəng vurur. Rusiya Federasiyasının Petigorsk şəhərinə meyvə satmağa gedəcəyini deyir. Xurma sezonu olduğu üçün atası ona inanır. Rauf, Şıxlı Nəzarət məntəqəsindən Gürcüstana, oradan da Rusiya Federasiyasına keçir. Petigorskda kirayədə qaldığı evin sahibi ilə sözü düşür və o cəmi 4 gündən sonra 27 oktyabr 2014-cü il tarixdə gecə 1-in yarısı Samur Sərhəd Nəzarət məntəqəsindən Azərbaycana keçir. Səhərsi gün cinayət hadisəsinin baş verdiyi ünvana qayıdan qatil, törətmiş olduğu cinayətin izini tamamilə itirmək məqsədi ilə Svetlananın cəsədinin, qadının özünə məxsus Mercedes markalı avtomobilinin yük yerindən götürərək idarə etdiyi QAZ-2417 markalı avtomobilin yük yerinə qoyur. İfadəsinin yerində yoxlanılması zamanı o, hadisə yerində baş verənləri bir daha mümkün qədər əyani olaraq göstərmişdir. Burada təsirləndirilən şəxs Əliyev Rauf Romanoğlunun ifadəsində qeyd etdiyi Gəncə şəhər Ruzgar Qasımov küçəsi ev 37 ünvanının qarşısında. Rauf Əliyev, buyurun göstərin hadisə harada və nə cür baş vermişdi. Hazırda qarşısında durduğumuz ünvan haradır və kimə məxsusdur? Hadisə harada baş vermişdi? Hadisə bu evdə başlayıb. Ruzgar Qasımov küçəsi ev 37-də. Zərət çəkmiş şəxs Mayalova Svetlana Kamal qızla harada görüşmüşsünüz? Gəldi maşını saxladı orada. Bəli. Sonra da keçdi, gəldi içəri evə. Keçin göstərin harada. Zərət çəkmiş Svetlana Mayalova hazırda içində olduğumuz ünvana gələrkən siz haradaydınız? Mən tozluyurdum yolun qıramında. Yolun qıramında tozluyurdum. Nəyə gəlmiş tarzıyım? Öz maşını. Hansı markalı maşını bu? Mercedes. Mercedes markalı maşından gəlmişdir. Buyurun göstərin, gələndən sonra hansı hərəkət gəldi? Gəldi, nə biraz soğuk-soğuk elədi, danışdı. Sonra nə bilim, biraz soğuksa şey eləmək istəyirdi. Hədənə. Mən biraz danışdıq, sonra nəsə narazıçılıq oldu, onun üstündə dalaşdı. Siz ifadənizdə qeyd edirsiniz ki, ünvanınıza nalayiq sözlər işlətmişdi. Nə sözlər işlətmişdi, nə dedi, mübahisənin səbəbi nədən başladı? Mübahisənin səbəbi, nə bilim, evlənib Azərbaycandan getmək istəyir. Ona da razı olmadı. Onun üstündə dedi ki, mənlə istifadə edirsən, mən evlənmək istəyirəm, onun üstündə narazıçılıq. Kimdən evlənmək istəyirdi? Mən. Sizlə evlənmək istəyirdi? Yəni sizə təklif elədi ki, evlənək Azərbaycan Respublikasını tərk edək. Gedək, onun üstündə mübahisə başladı. Sonra nə bilim, ağzına gələn dedi. O da ki,
Nervləndirdi bir sözlə məndə vurdu. Hansı nöqtədə vurmuşsunuz? Harda vurdunuz? Burada. Burada vurdunuz. Sizə hazırda kardon materialdan hazırlanmış bıçaq təqdim edilir. Həmin bıçaq vasitəsindən statistikində İsmail Əhmədovun üzərində deməli zərər çəkmiş şəxs Maylova Svetlana Kamal qızını hansı hissəsinə və nə cür xəsar yetirdiyinizi nümayiş etdi. Bir dənə boğaz hissəsinə belə vurmuşam. Boğaz hissəsindən vurdu. Bir dənə vurdu. Bir zərbə vurdu. Hə, bir dənə belə vurmuşam onun da. Zərər çəkmiş şəxs Svetlana Maylova hansı müddət ərzində ölmüşdür? Nə qədər çəkdi onun ölümü? Nə bilim, özünüzdə olmamış. Özünüzdə olmamış. Siz zərbət olmasa yerin olur. Bundan sonra Svetlana Maylovanın meydini haradaydı və sonraki hərəkətləriniz nədən ibarət oldu? Buyurun, göstərin. Sonraki hərəkətim, işlə, bura qanıb qutarandan sonra qatdım bura, bu yerə. Bəli, meydini bura qatdım. Sonra da maşını çoldan saldım içəri. Hansı maşını saldın içəri? Maylova Svetlana. Bəli. Maşını saldım içəri, qatdım ora bagajına qoydum. Bəli. Sonra da çıxdım gəlir. Hara getdiniz? Rusiya. Rusiya Federasiyasına getdiniz. Həmin gün Azərbaycanı tərk etmişsiniz Rusiyada. Hə. Hansı yolla getdiniz? Gürcüstana keçmişəm, oradan da Rusiya. Gürcüstan Respublikasına keçmişsiniz, oradan da Rusiya Federasiyasına keçdiniz. Sonrakı hərəkətləriniz nədən ibarət oldu? Rusiya gedəndən sonra? Bəli. Sonra iş ücretim qaldı. Bir neçə gün Rusiya Federasiyasında qaldı. Deməli, sərhəd keçmə haqqında məlumatdan görsənir ki, siz 28-ci 10-cu ay 2014-cü tarixdə Rusiya Federasiyasını 29-cu 10-cu ay 2014-cü tarixdə də sərhədi keçərək Azərbaycan Respublikasının ərazisinə daxil olmuşsunuz. Siz 29-cu 10-cu ay 2014-cü tarixdə Azərbaycan Respublikasının ərazisinə daxil olduqdan sonra hansı hərəkətlər elədiniz? Hara gəldiniz, nə cür oldu, hansı yolla keçdiniz Azərbaycan Respublikasından? Azərbaycana Dağıstanla gəldiniz. Dağıstan Respublikasından sərhədindən keçərək Azərbaycana daxil oldunuz. Buyurun, sonra... Sonra gəldim evə, sonra həm biraz gözümün ağrısını aldım. Sonra da gəldim axşam üstü. Gəldim bura. Bura nə ilə gəldi sən? 24. Qaz 24 markalı atanıza məxsus sürücülük uyğunuz olan avtomobillə hazır Kümbana gəldiniz. Gəldim. Bəli. Meydi qoydum maşına. Bəli. Sonra da apardım. Maşın da qaldı burada. Üstündə öptüm. Hara apardım meydi? Goranboy rayonunun Qaradağlı kəndi. Goranboy rayonunun Qaradağlı kəndində apardım. Nə edir meydi orada? İşte qazdım, bastırdım. Qazdız, bastırdınız. Aydındır. Deməli, siz ifadənizdə göstərirsiniz ki, təqsirləndirilən zərər çəkmiş şəxs Maylova Svetlana Kamal qızının deməli, qətlə yetirəndən sonra meydini qoymuşsunuz sonuncuya məxsus avtomobilin yük hissəsinə, bundan sonra avtomobilin içərisində əşyalar götürmüş. Hansı əşyalar götürdü sənin vaxtı? Əşyaları deyəndə telefonu yudur. O maşının nömrəsi, yəni öz bıçağımıydı, hamısını yutdum, salıqdım. Cinayət aləti olan bıçağı da həmçinin bilirsiniz ki, həmin torbaya yığmışsınız, zibil qabına atmışsınız. Həmin vaxtı zərər çəkmiş yaz, Svetlana Maylovanın şəxsiyyət vəsiqəsi haradaydı? Hələ o da maşın içindəydi sənətlər. Yəni siz bilirsiniz ki, həmin sənətləri torbaya yığaraq, zibil kutusunu atmışsınız. Həmin zibil kutusu harada yerləşir? Küçədə orda. Hazırda olduğumuz Ruzcan Qasımov küçəsində. Buyurun zəhmət olun, göstərin haradadır, nə kutusu. Hansı yolla keçdiniz atmışsınız? Aşağıları var. Uzaq qoyuz. Zibil qabı oldu. Video çəkmişəm.
Hacı. Mən qeyd edirəm ki, həmiz görürsünüzünə hər şəxsiyyət vəsiqəni, deməli, avtomobilin nömrələrini və digər sənətləri, həmçinin də cinayət aləti olan bu sağa axmışsınız. Bir də ifadənizdə göstərirsiniz ki, zərərçəmiş şəxs Maylova Sıqqlana Kamal qızla məxsul avtomobilin içərisində 100 manatda pul olmuş. Həmin 100 manatı neylə? Elə bilmişəm, özümün də götürmüşəm. Götürüb qoyursunuz. Rauf polisə təslim olur. Kəndi şəhərində öldürmüşəm, bura da gətirib baxmış. Növbəti qanlı faciə. Düşünməyə dəyər. Rauf polisə təslim olur. Kəndi şəhərində öldürmüşəm, bura da gətirib baxmış. Növbəti qanlı faciə. Düşünməyə dəyər. Bax burada. Nənəsi gilin həyətindəki mal tövləsində. Rauf Əliyev özünə çox təziyyət vermədən 80 santı dərinliyində xəndək qazır. Sıslanan cəsədini başına yalara tərəf büküb, xəndəyə atır, üstünü torpağına örtüb, öz cinayətini izini itirdiyini düşünür. Lakin istintaq əməliyyat qrupunun tədbirləri onun bu düşüncəsini alt üst edəcək. Biz hazırda Goranboy rayonu Qaradağlı kəndində hadisə yerinin baxışını keçirdirik. Hadisə yerinə baxışda deməli şübhəli şəxs qismində tutulmuş Əliyev Rauf Rüfət oğlu iştirak edir. Bundan başqa hadisə yerində baxışda deməli hal şahidləri. Xahiş edirəm özünüzü təqdim edin. Qaradağlı kənd tam orta məktəbinin direktoru Rəşad Məmmədov. Buyurun siz təqdim edin. Deməli, şübhəli şəxs sizə Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 91-ci maddəsində nəzərdə tutulmuş hüquq və vəzifələriniz icra olunmuşdu. Hüquq və vəzifələriniz sizə aydındırmı? Bəli. Sizə Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin 236-cı maddəsində əsasən elan olunur ki, hadisə yerinə baxış həyata keçirilir. Baxış zamanı deməli, Gəncə Şəhər Prokurorunun vəzifəsini icra edən Məmmədov Elçin Məmməd Bağıroğlu və Gəncə şəhər Baş Polis İdarəsinin rəisi polis polkovniki Fahiş Şabanov hadisə yerinin başında iştirak edir. Xahiş edirəm, hadisənin harada baş verməsi, nə cür baş verməsi və mərhumun harada dəfn olunmasını bildirin. Gəncə şəhərində öldürmüşəm, bura da gətirib baxmış. Rauf Əliyevin evinə gedən əməliyyatçılar əli boş qayıdır. Xəbər yayılır ki, Rauf Bakıda ola bilər. 28 noyabr 2014-cü il təxminən saat 1 radələrində Əliyev Ruman Mustafaoğlu əməliyyat müvəkkilinə zəng edib, oğlu Raufun onun yanında olduğunu və onu təslim olmağa gətirdiyini söyləyir. Beləliklə, istintaq əməliyyat tədbirləri başa çatır. Ağsaqqalın sözündən sonra əlaçsız qalıb, Rauf polisə təslim olur. Xahiş edirəm, hadisənin harada baş verməsi, nə cür baş verməsi və mərhumun harada dəfn olunmasını bildirin. Kəndi şəhərində öldürmüşəm, bura da gətirib baxmış. Buyurun, xahiş edirəm, sərbəst şəkildə göstərin, harada dəfn olunubdu, nə cür olubdu. Xahiş edirəm. Təfərrüatınla danışın, ondan sonra buyurun göstərin. Kəndi şəhərində spor vaxtı, söhdü. At familiyasını deyin, kimlə mübahisə elədiyinizin? Maylova Svetlana. Bəli. Ondan spor açdıq, söhdü. Hansı tarixdə? Aynı tarixi sağlam 24-cü günü. Hansı ayın 24-cü? Oktyabr ayının 24-cü, 10-cu ay. Bəli. O vaxt spor açdı. Saat neçədə və hansı ünvanda mübahisə eləmişsiniz? 12
vaxtdır. Saat 12:00 arası belə. Bəli, buyurun. O vaxtı şey sporlaşdıq, heç nə öldürdüm. Sonra da gətdim bura. Nə məqsədlə öldürmüsüz və söz sönmüşdü onun üstündə götürənmədim. Nə ilə qətl yetirmisiniz? Hansı layihələrlə xəsarət yetirmisiniz? Bir dənə boğazım kəsmiş. Boğazın hansı layihəsini? Zəhmət olmasa göstərin öz üzərinizdə. O hissəsindən xəsarət yetirib qətlə yetirmiş. Bundan sonra hansı hərəkətlər eləmişsiniz? Zəhmət olmasa izah eləyin. Bundan sonra öz maşınla gətirmişəm bura. Sonra da gətirib burada basılmışam. Siz mərhumə Maylova Svetlana Kamal qızına hansı ünvanda qətlə yetirmişsiniz? Zəhmət olmasa onu Rüzgar Qasımov ev 37. Gəncə şəhərində. Gəncə şəhər Rüzgar Qasımov ev 37 ünvanında qətlə yetirmişsiniz və hazırda olduğumuz hansı ünvana gətirmisiniz? Qaradağlı Goranboy rayonu Qaradağlı kəndi. Hazırda olduğumuz ev kimə məxsusdur? Bizə məxsusdur. Sizin özünüzə məxsusdur? Bəli. Siz mərhumənin hansı nəqliyyat vasitəsindən gətirmisiniz? Nə ilə gətirmisiniz bura? Öz maşınımızla 24. Özünüzə məxsus? Qaz 24 markalı avtomobillə. Avtomobili kim idarə eləyirdi? Özüm. Özünüz idarə eləyirdiniz. Mərhumənin meydanı hara qoymuşdunuz? Bagaja. Bagaj hissəsinə qoymuşdunuz. Buyurun, hadisəni törətdikdən sonra bildirirsiniz ki, özünüzə məxsus Qaz 24 markalı avtomobilə mərhumənin meydanı qoymuşsunuz və hara gətirmişsiniz, nə cür? Goranboyun Qaradağlı kəndinə gətirmişəm. Bəli. Gətirib burada da qazıb basılmışam. Sizi, deməli, mərhumə Maylova Svetlana Kamal qızını dəfn eləməyə kimlərsə köməklik göstərmişdirmi? Goranboy rayon Qaradağlı kəndində necə gətirilməsində kimsə köməklik göstərmişdir? Mərhumənin əynində hansı geyimlər var idi? Geyim paltarı. Cins şalvar, göy cins şalvar, bir də ki elə bu rəng belə kofta da bir dənə də. Mərhumənin hansı geyimdə dəfn eləmişsiniz? Elə öz paltarı. Həmin indi qeyd elədiyiniz paltarları dəfn. Siz cinayət aləti olan bıçağı təsvir edə bilərsiniz, hansı formada idi, təxminən uzunluğu, əlamətləri barədə? Uzunluğu bir belə olur. Şey, bıçağın öz bir belə atılanda da uzunluğu bir belə. Buyurun, zəhmət olmasa göstərin, mərhumə Maylova Svetlana Kamal qızını qətlə yetirdikdən sonra hara gətirmişsiniz və harada nə cür dəfn eləmişsiniz? Buranı? Buranı da qapaq, buranı belə qapaq. Yox. Yəni, belə olmadı. Siz zəhmət olmasa üzdən götürün ki, meydə ər az təsarət yetirməyək var. Üzdən bütün üzrəyəm. Hadisədən yəni neçə gün sonra dəfn eləmişsiniz? 4 gün sonra dəfn eləmişsiniz. 4 gün ərzində harada saxlamışsınız? Bulaqda saçıb da, başı belədir. 4 gün ərzində öz maşınınızın içində saxlamışsınız meydi? Yox, qızın öz maşının içində saxlamışsınız 4 gün ərzində. Deməli, qazıntı nəticəsində insan bədəninin hissələrinə məxsus hissələr aşkar olmuşdu. Xahiş edirəm, həmin hissələri video lentə alasınız. Deməli, hadisə yerinə baxış zamanı mərhumə Maylova Svetlana Kamal qızının meydinin olduğu yer qazıldı və şübhəli şəxs Əli Qurafun göstərdiyi yerdən insan bədəninin qalıq hissələrinə bənzər hissələr deməli aşkar olundu. Xahiş edirəm, həmin hissələri video lentə alasınız və buyurun göstərin, hansı vəziyyətdə siz Maylova Svetlana'nı dəfn eləmişdiniz? Qazdım, sonra da oradan götürdüm, qoydum belə küçüklü formada. Göstərdiyiniz formada? Küçüklü formada da üstünü torpaqladım. Maylova Svetlana Kamal qızının meydi, deməli şübhəli şəxs Əliyev Rauf tərəfindən bastırıldığı yerdən çıxarıldı. Xahiş edirəm həmin hissəni video lentə alın.
Deməli, hadisə yerinə baxış zamanı şübhəli şəxs Rauf Əliyevin göstərdiyi yerdə qazıntı işləri aparılmış. Qazıntı işləri nəticəsində deməli bir nəfər şəxsin meydi aşkar olunmuşdu. Buyurun, şübhəli şəxs, həmin meyd kimə məxsusdur? Maylova Svetlana Kamal. Maylova Svetlana Kamal qızına məxsusdur, bildirirsiniz ki. Mərhumənin meydini video lentə alasınız və meydin daxili müayinə edilməsi üçün Gəncə şəhərində yerləşən Məhkəmə Tibbi Ekspertiza şöbəsinə aparılır. Deməli, siz zərər çəkmiş şəxs Maylova Svetlana Kamal qızının başqa digər hər hansı bir yerinə xəsarət etdiniz mi? Evet. Hadisə var. Evet. Hansı hissəsinə xəsarət etdiniz, göstərdiniz, bundan başqa? Xəsarət etdiniz. Xəsarət yetirdikdən sonra hansı vəziyyətdə oldu zərər çəkmiş? Nə cür oldu? Zəhmət olmasa buyurun ifadənizi göstərin. Nə düşdü o yerə? Bəli. Sonra da şey elədi, qanlı dadı keçdi orada. Mənim orada qumlanmış, qum tövmüş. Şey olmaz. İş sonra sürtlədim, gətdim bura. Hansı hissəyə gətirdi, sürtlədi? Bəli. Gətdim. Bəli. Sonra da maşını verdim içəri. Hansı maşını verdi içəri? Buyurun, zəhmət olmasa göstərin. Bu avtomobil kimə məxsusdur? Svetlana. Svetlana Maylovaya məxsus olan avtomobili idarə eləyib. Soldan gətdim içəri. Bəli. İşte qoydum bagajına. Nəyə qoydunuz bagajına? Svetlana qoydum bagajına. Zəhmət olmasa açın maşını. Nümayiş elətdim, nə cür qoydu? Salondan sonra avtomobilin bagaj hissəsinə yerləşdirdiniz. Ondan sonra hansı hərəkətlər elədiniz? Üç növ bagajı örtdüm. Buyurun, zəhmət olsun, maşın elətdiniz. Bagajı örtdüm. Keçdim, çünki maşın belə durmuşdu da bu tərəf. Bəli. Sonra maşını hər adım çatdırdım. Üstünə də prezent saldım. Həmin əşyadımı üzərinə sərdiyiniz? Bəli, bəli. Beynim örtdüyün prezent, bəli. Bəli, saldın. Bundan sonra hansı hərəkətlər elədiniz? Qapını bağladım. Hansı yerdə baxış zamanı Svetlana Maylovaya məxsus avtomobilin üzərindən dövlət qeydiyyat nömrə nişanlarının olmadığı aşkar olmuşdur. Bununla bağlı nə deyə bilərsiniz? Buyurun. Nömrəsidir, öz telefondur, öz bıçağındır. Sonra nəyəm bir de sumka var, onun içinə qoydum. Sonra kimliyi zadıdır. Zibil qalın, qədər göstərəmləndir. Buyurun, zəhmət olmasa, deməli, harada, siz bildirirsiniz ki, hadisə vaxtı, yəni hadisə göstərdiyiniz yerdə baş verib, buradan digər yerdə olmuyor, ucuzdur mu? Bəli. Yəni, hadisədən sonra və yaxud hadisədən əvvəl Svetlana Maylova ilə hazırda göstərilən evdə, evə daxil olmuşdur mu? Yox, hadisə, buralara kimi gəldik, kirmədik. Yəni, mənzilə daxil olmuşdur? Yox, hadisə, olmadı. Ehtiyac olmalı. Buyurun, zəhmət olmasa, avtomobilin dövlət qeydiyyat nişanlarını, deməli, cinayət zamanı istifadə elədiyiniz bıçağı, sonra ifadənizdə göstərdiyiniz kimi avtomobilə məxsus sənədləri və Svetlana Maylovanın mobil telefonlarına hara aparıb nə cür atdığınızı zəhmət olmasa nümayiş elətdim. Burdan çox qoyulmuş. Bəli. Aman, deniz azalarından keçir. Torbanı sizlere koydum. Selafan torbanı içerisinde koydum. Öz torbası. Öz torbası içerisinde. Hayda maşın içinde o. Buyurun, zahmet olmasın, maaş elətdirin. Hara getirip atmıştınız? Getirdim torba elimde. Tulladım bu bir, elə birinci zibil qabına. Bəli. Bundan sonra hansı hərəkətlər elədiniz? Ondan sonra çıxdım, gətdim. Hadisə vaxtı əyninizdə hansı paltarlar var idi və həmin paltarları nə edəmsiniz?
Hadisə vaxtı qara kurtka var idi, bir də cins şalvar. Həmin qara kurtka və cins şalvar hazırda haradadır? Onu da evimizin yanındakı şeydir. Sibir var. Siz hadisədən sonra, yəni hadisə vaxtı əyninizdə olan geyim əşyalarının hansı haraya atmağınızı bizə göstərən nümayiş elətdirə bilərsiniz. Mən xahiş edirəm ki, həmin ünvanı siz bildirəsiniz ki, harada yerləşir və biz həmin ünvana gedək. Nərman Nərmanov prospekti, bina 28-in zibilxanası. Nərman Nərmanov prospekti, bina 28-in zibilxanasına əlinizdə olan geyim əşyalarını aparıb həmin yerə atmışsınız. Göstərim. Şimdi cahdim və nəyə gətirdim? Hansı tarixdə? 24-cü gün. Yəni, hadisən baş verən gündə? Hadisən baş verən. 24-cü. Nəyə gətirdim? Nəyə gətirdiniz bura? Öz şalvarımı, bir də Yəni, hadisə vaxtı əlinizdə olan geyim əşyalarını söhbət edirdə. Zəhmət olmasa təsvir edin ki, həmin paltarlar nə formadaydı, hansı ölçüdə idi və üzərində nə kimi zədələr və yaxud başqa hər hansı bir ləkə var idi? Şey, qan ləkəsi var idi. Cəhdim, torba. Nə idi əlinizdə, nə formasındaydı? Qa, bir də şalvar. Svetlana Kamal qızına məxsus olan avtomobilin qeydiyyat nömrəsini və digər əşyaları hadisənin baş verdiyi yerdən bir qədər kənarda zibil qutusuna atmışsınız. Hazırda əlinizdə olan paltarların isə bu yerə atdığınızı qeyd edirsiniz. Nə səbəbdən əlinizdə olan paltarları məhz gətirib bura atdığınızı? Qan idi, bir də ki, torpaq da olmuşdu. Məhz niyə bu qeyd elədiyiniz yerə atdığınızı izah edə bilərsiniz mi? Prost, ləkəlik donur. Burada, yəni hazırda olduğumuz yer sizə nə ilə bağlıdır? Yəni, yaşayış yerinizdir mi? Yaşayış yerim bura. Zəhmət olmasa qeyd göstərin hansı binada yaşayırsınız? Bina 28 və 36. Nərman Nərmanov prospekti, bina 28, mənzil 36 ünvanında yaşayırsınız. Və geyim əşyalarınızı, yəni hadisə vaxtı əlinizdə olan geyim əşyalarını bunu qeyd edin, harada dəyişdiniz? Evdə dəyişdim, bəli. Çatdım, zibil qabına tulladım, dəyişdim. Zəhmət olmasa, nümayiş elətdirin, hansı zibil qabını atdınız və... Bu, belə olardı, indi deyəsən yeri dəyişdim. Burada, bura tulladım. Məhz neçənci zibil qabı? Burada yanır ki... İkinci idi, prost yeri bir az dəyişim, elə bu zibil qabı da. Eləyim, mən demirəm, bu prost yeri dəyişdim, da yəqin ki. Həmin vaxtı əlinizdə olan paltarları siz açıq şəkildə və yaxud... Yox, torbada, salafan torbanın içində. Nə cür salafan torba idi? Göstərə bilərsiniz? Qara rəng, salafan yəkə torba. Böyük həcmdə, qara rəngli. Bundan sonra hansı hərəkətlər elədiniz? Üç tulladım, bura çıxdım. Bura atandan sonra çıxdınız, getdiniz. Hara getdiniz, nə işlər gördünüz, zəhmət olmasa gedirdiniz? İşlə, sahibət şəkildə çıxdım, getdim. Gürcistana, oradan da çıxdım, getdim, şeyə, Rusiya. Hansı şəhərə getdiniz? Psiqorsk. Psiqorsk şəhərinə, Rusiya Federasiyası Psiqorsk şəhərinə. Nə səbəbdən getmişdiniz ora? Alver eləmək. Bundan sonra hansı hərəkətlər elədiniz? Yəni, neçə gündən sonra geri qayıtdınız? Sonra alınmadı, çıxdım, gəldim. Hansı tarixdə gəldiniz? Yəni, deyəsən, ayın 27-si axşam gəlmişdim. 27-si axşam gəldiniz. Gələndən sonra hansı hərəkətlər eləmişsiniz? Gələndən sonra sərbəst şəkildə fırlandım. Bununla da şübhəli şəxsin ifadəsinin yerində yoxlaması istintaq hərəkəti başa çatdırılır. Deməli, istintaq hərəkətinin protokolu Gəncə Şəhər Prokurorluğunun inzibati binasında tərtib olunacaq. Bundan sonra deməli, istintaq hərəkəti prosesin iştirakçılarına həmin protokol təqdim edilməklə imza elətdiriləcək. Ona görə də xahiş edirəm, bununla da çəkilişi sona çatdırasınız. Bu da faciənin sonu. Mayalova Svetlana. Sadəcə öz həyatını qurmaq istəyən gənc bir qadın. O atasına, ata, 13 yaş məndən kiçik bir oğlan evlilik təklif edir, deyəndə atası etməyin qızım, xoşbəxtlik tapmazsınız, deyir. Ağsaqqalın sözü Çin çıxır.
qarşıya çıxmazdı. Rauf özünün və Svetlananın gələcəyini məhv edib, o mümkün ola bilən ailə xoşbəxtliyinin üstündən qanlı bir xətt çəkdi. Növbəti qanlı faciə. Düşünməyə dəyər. Bir həftəyə görüşürük. Və unutmayın, cinayət mütləq cəzalanır.